Washington'daki Total Fright mağazası şəhərin ən böyük Halloween mağazalarındandır. Burada qorxunç maskalar və gülməli paltarlardan tutmuş müxtəlif Halloween kostyumları görmək olar. 9 yaşlı Robinson Andina deyir ki, o qapını döyüb gizlənəcək və konfet almaq üçün adamları qorxudacaq. Lakin hazırda Halloween'i təkcə uşaqlar qeyd etmir. Həmin gün yaşlılar da, ailələr də bir araya gəlir. Katrin adlı bu qız artıq böyüdüyü üçün pay verməsən özündən küs deməsə də Halloween kostyumunu geyməyi sevdiyini deyir. Bu il əsasən keçmişdə məşhur qəhrəmanların obrazları dəbdədir. Yəni, televiziyada və filmlərdəki Batman kimi super qəhrəmanların kostyumlarına üstünlük verilir. Kostyumların çoxu filmlərdəndir. Dekabr ayında yeni bölümü ilə ekranlara çıxacaq Star Wars filmindəki kostyumlar isə bu il çox populyardır. Birləşmiş Ştatlarda siyasi mövsüm dövrü Hillary Clinton və Donald Trump'ın maskaları ən çox satılanlar arasındadır. Clinton və Donald Trump ən çox satılan maskalardır. Donald Trump maskası artıq satılıb qurtarıb. Prezident Obama'nın da maskaları populyardır. Bizdə balqabaq Obama da var. Bu, Fransalı tələbənin Amerikada ilk Halloween-idir və o, zombi olmağı düşünür. Bu kostyumlar yalancı olsalar da insanlar qorxur. Həmin gün yalnız oğlanlar deyil, qızlar da qorxulu görünmək istəyir. Bu qadın Halloween günü qeyri-adi görünmək istəyir. Halloween günü kostyum almaq və ya şənləmək üçün burada müxtəlif kostyumlar var. Washingtondan Nərminə Cavalqızı, Amerikanın səsi.